Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabret qəsəbəsində 118 nömrəli marşrut yolunun üstündə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Ev yerdən 9-daş kürsüdə və qoşadaş inşa olunub. Qaz, su, ışıq daimidir. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Həyətə 2 maşın rahatlıqla daxil olur. Ağac və güləşmək üçün yerdə saxlanılıb. Evin dörd bir tərəfində keçid var. Daxil olduq evə. Bura qonaq otağı. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Bu bir yataq otağı. Dəhliz. Dəhlizin sonunda sağda ikinci otaq. Və burada üçüncü otaq. Sanitar qovşaq və hamam ayrı-ayrı olsa. Və dəhlizdən sağda isə mətbəx yerləşir. Və sağ tərəfdə isə mətbəx yerləşir. Satışda mətbəx mebeli qalacaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabret qəsəbəsində 118 nömrəli marşrut yolunun üstündə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Yerdən 9 daş kürsüdə və qoşadaşdır. Qaz, su, ışıq daimidir. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı ve videomu beğenmeyi unutmayın.